buradan, Azadlıq Meydanından başladı. Müstəqillik uğrunda ilk mitinglərdə, Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi cəhdlərinə etirazlar da. O vaxt Topxanada ağac qırğını ilə barışa bilməyən azərbaycanlılar hələ bilmirdi ki, qarşıda üzləşəcəyi və bütün bunlarla demək olar ki, asanlıqla barışacağı hələ çox dəhşətlər olacaq. Söhbət bütün şəhər və rayonların tamamilə itirilməsindən, həm vətənlərimizin soyuqqanlıqla qətlə yetirilməsindən, vətəndaşlarımızın işgəncələr və qəddarlıqlar nəticəsində öldürülməsindən, bütün bunlara yerli xalqın və beynəlxalq aləmin vərdişindən və biganəliyindən gedir. 1988-ci ildən etibarən Azərbaycanın Dağlıq Qarabağ ərazisinin Ermənistana birləşdirilməsi istiqamətində planlar açıq-aşkar həyata keçirilməyə başladı. Ermənistan Ali Sovetinin Dağlıq Qarabağın Azərbaycanın tərkibindən çıxaraq Ermənistana birləşdirilməsi haqqındakı qərarından tutmuş, Türk-Ermənistan siyasətinin ardıcıl həyata keçirilməsi nəticəsində Azərbaycanlıların kütləvi şəkildə ölkədən qaçqın salınması da daxil olmaqla müxtəlif təxribat, diversiya, terror aktları da bu planlara aid idi. Azərbaycanlıların Ermənistandan qovulduğu həmin ildə 217 Azərbaycanlı qətlə yetirildi, güllələndi, diri-diri yandırıldı, yüzlərlə Azərbaycanlıya bu etnik təmizləmə prosesində işgəncə verildi. Детей моих раскидало кого куда. Не знаю, где они. Секретарь райкома Мурадян и начальник милиции сказали нам, чтоб через два часа нас здесь не было. Уходите лучше, сказали. А не уйдете, всех перебьем. И сказали еще, вот вам автобус, набивайте сюда быстрее. И на все эти дела даем вам два часа. А там вынуждены будем покончить с вами. Ermənilər 1988-ci ilin fevralından Qarabağda da dinc azərbaycanlıları qətlə yetirməyə başladılar. Beləliklə, azərbaycanlara qarşı erməni terroru kütləvi hal aldı. Bütün analardan, bütün atalardan xahişim odur ki, öz övladını mütliyə öyrətməsin, köləliyə öyrətməsin, xalqından ayırmasın, xalqın mənafeyindən çəkindirib öz şəxsi mənafeyinə yönətməsin. Əgər xalqın xoşbəxtliyi yoxdursa, ayrı-ayrı adamların xoşbəxtliyi yoxdur, bunu hamı başa düşməlidir. Ona görə bir nəfər kimi Azərbaycan xalqı, qocalı, cavanlı, fəhləli, ziyalıları birləşməlidir, birləşməlidir. Bütün Azərbaycan xalqı bugün yumruq kimi birləşməlidir. Biz bugün belə mütəşəkkil qaydada bir yerə toplaşmağımız, bir yerdə belə möhkəm durmağımız, bir növ o manqurt papağını başımızdan çıxarmışıq. Həmin manqurt papağı bizim əlimizdədir, yoldaşlar. İndi mən sizə təvəqqə edirəm ki, həmin manqurt papağını yerə çırpmaq lazımdır. Maşını desanta sxodu brali barikadı, sminali avtomobili. Qılubiyi bireti deyistovali boleyə çəm jostka. Впервые за все время своего существования на своей территории советская армия проводила боевую операцию в советском городе. И это была трагедия не только для армии. Это была трагедия Азербайджана и всего Советского Союза. Именно 20 января 1990 года Москва, в сущности, потеряла Азербайджан. Mən bir şey hatırlatmaq istəyirəm ki, vaxtilə bizim öz torpaqlarımız 2 milyon 700 bin kvadrat kilometr olub. İndi isə cəmi cümlədən 86 bin kvadrat kilometr. Bu torpaqları da parçalamaq istəyirlər. Biz artıq dözə bilmirik. Kes-kes bizi eşitmir. Uzanır danışıqlar, imzalanır sənədlər, xəritədə aləmə göstərilir sərhədlər, səsimizə səs verir dünya boş bilənləri, ümid sənəd ancaq Azərbaycan əsgəri. D20 masalarda izi var dirsəklərin, ağla sığan söhbəti, sözü var dəstəklərin, yardım bağlamasında özü var dəstəklərin. Lap ləl cəvahir olsun hər yardımın dəyəri. Ümid sənəd ancaq Azərbaycan əskəri. Azərbaycan!
diplomat cənabların hər biri hörmətlidir. Bu məqamda ölkəmə təşrifi qiymətlidir. Səyi təqdirə layiq, rəyə ədalətlidir. Sözdən, nəzərdən salan kimdir ki bu işləri? Ümid sənədir ancaq, Azərbaycan əskəri. Altında qalır torpağımız, daşımız, nələr görmür gözümüz, nələr çəkmir başımız. Qarışıb bir-birinə baharımız, qışımız, çadır göstərmək olub hər çatanı peşəmiz. Sərgi olmasın deyə bu mil muğan düzləri, ümid sənədir ancaq, Azərbaycan əskəri. Dikkat! Dikkat! Bugün saat 15'te
kan kendi uğrunda giden dövüşler başa çattı. Azerbaycan ordusu Ermeni separatçı kuvvelerini darmadağın eledi. İndi bütün Karabağ nezaretimiz altındadır. Gözün aydın Azerbaycan. Yıkılmadın gel derde sen ey Turan'ım. Milyonlarla Türk oğlunun Türk kızının sinesinde sen döyünen bir reksen ey Turan'ım. Ey Turan'ım yıkılmadın gel derde sen ey Turan'ım. Milyonlarla Türk oğlunun Türk kızının sinesinde sen döyünen bir reksen ey Turan'ım. Çok seferler seveceğiz.